Yəni Mət bəy, həqiqətən çox təəssüf edicidir ki, hansı mövzudan danışır danışsın, İlham Əliyev bir yol tapıb gətirib onu Xalq Cümhuriyyətinə, Cümhuriyyət qurucularına bağlayır və onlara öz neqativ münasibətini ifadə edir. İndi də ilk baxışda heç suallar bir şərait yaratmırdı ki, Xalq Cümhuriyyətinin qurucuları yenidən neqativ fonda yad edilsin, onlar yenə də İlham Əliyev tərəfindən əsassız şəkildə cinayətdə, xəyanətdə ittiham olunsunlar, amma yenə də bunu elədi. Formal bəhanə kimi guya İrəvanın deməli 28 mayda Xalq Cümhuriyyəti elan olunandan sonra 29 mayda Xalq Cümhuriyyətinin İrəvandan imtinası ilə bağlı qərarını demək əsas götürdü. Amma əvvəla belə bir hüquqi qərar yoxdur. Sadəcə olmayan bir şeydə Xalq Cümhuriyyəti ermənilərə verə bilməzdi. İrəvan bizim nəzarətimizdə deyildi. Mən məsələnin siyasi tərəfinə qayıdacağam, amma çox qısa tarixi arayış vermək istəyirəm. Biraz bu populist mövzudur. Ona görə məcburuq təkrar da olsa biz də bu mövzuya qayıdaq. İlham Əliyev nə qədər yorulmayıbsa, Azərbaycan xalqını bu yanlış məlumatlandırmaqda israr edirsə, biz də o vaxta qədər bu həqiqətləri deməkdə gərək israr edək. Deməli, biz o zaman hələ hamımız bu Rusiya imperiyasının tərkibində idik. Və Qafqazda, Cənubi Qafqazda da quberniyalar var idi. Demək, Cənubi Qafqazda artıq üç xalqın öz müqəddəratını təyin etməsindən söhbət gedirdi. Çünki o əvvəlki tarixə aiddir ki, erməniləri hardan gətirdilər, hardan gətirmədilər. Amma fakt budur ki, artıq 1918-ci ildə bu cümhuriyyətlər elan olunanda artıq çoxlu sayda erməni yaşayırdı Cənubi Qafqazda. Özü də təkcə indiki Ermənistan ərazisində yox. Elə Bakıda, Gəncədə, Şirvanda, bütün Azərbaycan ərazilərində ermənilər yaşayırdılar. Qarabağda, Zəngəzurda, hər yerdə yaşayırdılar. Qarışıq idi, bir vahid dövlət idi də. Və ermənilər həmin dövrə daha uğurlu vəziyyətdə gəlib çıxmışdılar. Deməli o Birinci Dünya Müharibəsindən sonrakı dövrdür. Təsəvvür edin. Və ermənilər qalib dövlətlərin sırasında ordu quraraq vuruşmuşdular. Onların hazır ordusu var idi. Həm də o qalib dövlətlər erməniləri müdafiə edirdilər. Deməli o qalib dövlətlər erməniləri müdafiə elədiklərinə görə həm Rusiya müdafiə edirdi, həm də deyək ki, Fransa, İngiltərə, Amerika müdafiə edirdi ki, ermənilərin öz dövləti olsun. Üstəlik də dediyim kimi, ermənilərin Cənubi Qafqazda ən böyük silahlı dəstələri onların idi. Orduları var idi. İllərlə bu müharibədə məhz milli hərbi birliklər şəklində vuruşmuşdular. Xalq Cümhuriyyətini quran bizim o babalarımızın əli yalın, Azərbaycanın heç bir yerində nəzarətləri yox idi. Onlar hələ Cümhuriyyəti hələ Tiflisdə elan eləmişdilər. Onlar Tiflisdə Azərbaycan Cümhuriyyətini elan eləyəndə Azərbaycanın heç bir yerinə onların nəzarəti yox idi. Heç bir yerinə. Heç olmasa İlham Əliyev onu yadına salsın ki, 28 maydan danışır. 28 may 1918-ci ildə Cümhuriyyət elan olunub. Həmin ilin 30-u 31-i martında Bakıdakı qətliamlarda ermənilər 12 mindən artıq Azərbaycanlı öldürüblər. Yəni siz nəinki İrəvan, Bakıda belə nəzarət bizdə deyildi. Azərbaycanın heç yerində nəzarət bizdə deyildi. O zaman ona görə də İrəvan bizim tərəfimizdən verilib söhbət hüquqi baxımdan da əsassızdır. Real olaraq da tamamilə həqiqətə ziddir. Çünki o bizdə deyildi. Bəs oradakı demoqrafik vəziyyət necə idi? Çar Rusiyası onu da artıq dəyişmişdi. O keçmişdə qalmışdı. O İrəvan xanlığı, bizim tarixi torpaqlar, bəli, bizim tarixi torpaqlar idi. Amma Zəngəzur da bizim tarixi torpağımız idi. İndi İlham Əliyev nəyə görə reallıqla barışır da deyir, Zəngəzurla işimiz yoxdur, maşından gedəcəyik ora, tankla getməyəcəyik. Reallıqla hesablaşır da, eləmi? O zaman da Xalq Cümhuriyyətini quranlar məcbur idi o reallıqla hesablaşmağa. Bu gün sən necə o reallıqla barışırsansa, bu gün həmin o tarixi İrəvanın, Zəngəzurun, başqa ölkələrdə olan tarixi Azərbaycan torpaqlarının adını çəkə bilmirsənsə, onlar da artıq o reallıqla barışırdılar. Hansı idi o reallıq? İrəvan quberniyasının 321 min əhalisinin artıq 230 mini 72% erməni idi. Yerdə qalan 28% Azərbaycanlı deyildi. Başqaları da var idi orada, hardasa bir 25%. 80 min nəfər Azərbaycanlı vardı. Baxın, İrəvan quberniyasından gedir söhbət. İrəvan quberniyasında 230 min erməni və 80 min Azərbaycanlı. Kimin nəzarətindəydi?
hərbi baxımdan, inzibati baxımdan ermənilər idarə edirdi İrəvanı. Yəni onu kimsə verməyib. Özləri, böyük hərbi gücləri var idi. Təkcə İrəvanı yox ki, bax indi həmin o Zəngəzuru da idarə edirdilər. Qarabağ da onların nəzarətində idi, Bakı da nəzarətində idi, Şirvan da nəzarətində idi. Gəncənin bir hissəsi nəzarətində idi, o bir hissəsində işğal eləmək üçün 14-16 min nəfərlik orduları var idi. Bizim nəyimiz vardı? Heç nəyimiz. Bircə qardaş Türkiyənin dəstəyi ehtimal olunurdu. O da hələ ehtimal olunurdu. Onu danışıb razılığın almaq lazım idi. O da başqa bir söhbətin mövzudur. Orada artıq Türkiyə ilə bağlı bəzi məsələlər də var. O cümlədən İrəvanın İrəvana olan iddialardan imtina olunması ilə bağlı. Onların üzərində dayanmıram. Bəlkə də tarixçilərlə bu mövzunu bir daha müzakirə etmək yaxşı olar. Amma onu vurğulamaq istəyirəm ki, əziz həmvətənlər, Xalq Cümhuriyyəti qurucularına şər atılır. Onlar İrəvan onların əlində deyildi ki, onlar kiməsə versinlər onu. Ermənilər İrəvanı nəzarətdə saxlayırdılar, Qarabağı nəzarətə almışdılar, Zəngəzuru nəzarətə almışdılar, Gəncənin bir hissəsindən nəzarət edirdilər, Bakıda demək olar ki, nəzarəti ələ keçirmişlər Bolşeviklərlə bir yerdə, Şirvanı belə nəzarətdə saxlayırdılar. Bəs o Qafqaz İslam ordusu gəlib bir-bir o rayonları Göyçaydan Bakıya qədər, Gəncədən Bakıya qədər gəlincə nə qədər döyüşlər keçirdi? Həmin o Qafqaz İslam ordusu, Azərbaycan Xalq Cumhuriyyətinin könüllüləri, yeni yaradılan ordusu, Azərbaycan başdan ayağa işğal altındaydı və o zaman bu şərtlər altında yoxdan bir dövlət qurmuş qurucu babalarımıza ömrümüz boyu biz minnətdar olmalıyıq. Ona görə də onlara qarşı edilən bu tarixi ədalətsizliyə, haqsızlığa təkcə müxalifət etiraz eləməli deyil. Sadə insanlar, özünü hələ də ziyalı hesab eləyən insanlar, gerçək vətəndaş hesab eləyən insanlar, dürüst insanlar hamı etiraz eləməlidir ki, Xalq Cumhuriyyəti qurucularının ruhunu bu şəkildə aşağılamaq olmaz. İndi isə mən məsələnin siyasi tərəfinə keçirəm. Yaxşı, İlham Əliyev bu tarixi mənbələrlə bağlı məsələlərdə nə isə bilməyə bilər, amma o öyrənmək nə çətin şeydir ki, bütün tarixçilərdə bu məlumatlar var. Deməli, istəsə bu məlumatları ona təqdim edəyərlər. Amma qəsdən, eyni mövqedən gedərək hər dəfə Xalq Cumhuriyyətinin qurucularına hücum edir. Öz aləmində onları güya nüfuzdan salmağa çalışır. Amma məncə, siz məndən yaxşı bilirsiniz, söhbət sizin münasibətdən gedir. Siz yaxşı bilirsiniz ki, Xalq Cumhuriyyəti ilə, Rəsulzadə ilə hər bir toqquşmada məhz Azərbaycan hakimiyyəti itirir. Çünki onlar xalq üçün dövlət qurublar, onlar ailələri üçün dövlət qurmayıblar, onlar vəzifə hesabına zənginləşməyiblər. Onlar övladlarına, ailələrinə milyardlar miras qoymayıblar. Onlar ömürlərini həbsxanalarda, sürgünlərdə, mühacirətlərdə keçirdiblər. O hökumətin baş naziri Nəsibbəyov atasından məktub yazıb borc xahiş edirdi ailəsini saxlaya bilmədiyi üçün. Rəsulzadə mühacirətdə ömrünün böyük bir hissəsini bir otaqlı kirayə evdə keçirdi. Bütün ailəsini bu mübarizəyə qurban verib, onlar özləri və ailələri üçün heç nə əldə eləmədilər. Onlar canlarını, ailələrini bu millətə qurban verdilər. Bacardıqları hər şey elədilər bu millətdən ötürü. Bəs nəyə görə İlham Əliyevin onlarla davası davam edir? Çünki, baxın, əziz həmvətənlər, cumhuriyyətçilik, respublikaçılıq yəni, ümumiyyətlə yaranışından mütləqiyyətin, monarxiyanın əksinə bir ideoloji kimi yaranır. Deməli, hər yerdə monarxiyalar var idi. Respublikaçılıq monarxiyalara qarşı inqilabi bir dünya görüşü olaraq çıxıb ortalığa ki, bu nə deməkdir ki, bir monarx oturur orada, deməli, ağlı var, yoxdur, savadı var, yoxdur, fərqi yoxdur, idarə etmə qabiliyyəti var, yoxsa yoxdur, deməli, ölənə qədər hakimiyyətdə qalır, sonra da övladına ötürür, övladı övladına ötürür hakimiyyəti. Bu nə qədər eybəcər bir idarə etmədir? Bəs insanlar, düşünən insanlar buna qarşı seçkili hakimiyyət alternativini, respublikanı, cumhuriyyətçiliyi yaratdılar. Və bizim cumhuriyyət qurucuları, nə yaxşı ki, bizim bəxtimizə belə bizim qurucu atalarımız düşüb, onlar o zaman, baxın, media yox, təhsil yox, çox həddən artıq cəhalət meydan suluyur hər yerdə. Belə bir zamanda onlar ən mükəmməl idarə etməni Azərbaycana gətirdilər. Həmin o Respublikanı, cumhuriyyətçiliyi gətirdilər. İndi də Azərbaycanda 105 il sonra cumhuriyyətçiliyi indi təzədən ailə hakimiyyəti əvəz edir. Və indi cumhuriyyətçiliyi bir ideoloji dünya görüşü olaraq İlham Əliyev öz hakimiyyətinə təhdid kimi qəbul edir. Çünki axı istər istəməz istənilən cumhuriyyətçi düşünür ki,
Eğer o cumhuriyetçidirsə, gerçek cumhuriyetçidirsə, bu adı su istifadə eləmirsə, istismar eləmirsə, mahiyyətini dərk edirsə, xalq tərəfindən seçilən hakimiyyətlərə inanır və bunun üçün çalışırsa, o özünə sual verəcək ki, necə ola bilər ki, mənim ölkəmdə yarım əsrdir bir ailə idarə edir? Heç bundan sonra da fikirləri yoxdur ki, xalqın seçilmək hüquqına hörmət qoysunlar. Deməli, cumhuriyetçilik nə deməkdir? Ailə hakimiyyətinə qarşı olmaq deməkdir. Cumhuriyetçilik xalqın öz hakimiyyətini seçməsini istəmək deməkdir. Ona görə də o cumhuriyet qurucularını elə bil az qalı keçmiş terminlən desək, sinfi düşmən kimi görür. Öz hakimiyyətdə təhlükə kimi görür. Bu bir məsələdir. İkinci məsələ də var. Sırf siyasi ideolojidan əlavə. İlham Əliyevin xəbəri var ki, bu qədər media nəzarətində olsa da, səhər axşam, belə deyək, həftədə 7 gün, 24 saat Əliyevlərin ailə hakimiyyəti, ata Əliyev, oğul Əliyev, onların ətrafları təbliğ olunsa da, Azərbaycan xalqının qəlbində çox böyük bir Rəsulzadə sevgisi var. Rəsulzadə sevgisi də nədən ifadə olunur və hansı nəticələrə gətirib çıxardır? Bilirsiniz, Rəsulzadənin ən çox xalq tərəfindən təkrarlanan deyimləri nədən ibarətdir? Baxın, mən sizə bir neçəsini yadınıza salım. Rəsulzadə deyəndə insanların yadına düşən əsas fikirlər nədir? Millətlərə, insanlara hürriyyət, millətlərə istiqlal. İnsanlara hürriyyət, yəni azadlıq. Azadlıqdan yanadır Rəsulzadə. Bax, birinci bu yada düşür. Sonra nə yada düşür? Rəsulzadə deyirdi ki, hər zaman insan haqlarından yana olan tərəf qalib gələcək. Baxın, Rəsulzadə bununla insanların yaddaşında qalıb. Rəsulzadənin ən çox sevilən o sitatlarından biri nədir? Əmin eləyirdi bizə. Stalinizmin meydan suladığı bir zamanda bizi əmin eləyirdi mühazirətdən ki, həqiqət günəşi bir gün mütləq parlayacaq. Və insanlar inanırlar ki, əgər Sovetlərin o meydan sulayan zamanında Stalinizmin bütün Sovet İttifaqını tam nəzarətdə saxladığı bir zamanda Rəsulzadə böyük bir inamla həqiqət günəşi parlayacaq, Azərbaycan azad olacaq deyirdisə, insan haqlarından yana olan tərəf qalib gələcək deyirdisə və onların bir qismi reallaşıbsa, deməli digər qismi də reallaşacaq. Və ona görə də Rəsulzadə sevgisini özlərinin tək adam hakimiyyətlərinə təhlükə kimi görürlər. Çünki cumhuriyyətçilik parlamentarizm deməkdir. Hansı parlamentarizm? Əliyevlərin məhv elədiyi parlamentarizm. Cumhuriyyətçilik müstəqil məhkəmə hakimiyyəti deməkdir. Hansı müstəqil məhkəmə? İndiki rejimin məhv elədiyi məhkəmə. Cumhuriyyətçilik insan hüquq və azadlıqlarına hörmət qoyulması deməkdir. Hansı hüquq və azadlıqlar? İndiki Azərbaycan hakimiyyətinin ayaqlar altında tapdaladığı hüquq və azadlıqlar. Cumhuriyyətçilik cinayətkarların həbsxanada azad insanların, qabiliyyətli xalqın seçdiyi insanların isə parlamentdə, hökumətdə olmağını istəyir. Amma bugün Azərbaycanda cinayətkarlar meydan suluyur, həbsxanalar isə xalqını sevən dürüst insanlarla doludur. Ona görə də cumhuriyyətçilik ideyalarına, cumhuriyyət qurucularına rəğbəti, Rəsulzadə sevgisini Azərbaycan hakimiyyəti haqlı olaraq özü üçün təhlükə görür. Və mən yeri gəlmişəm, onu vurğulayım ki, mümkün deyil ki, Rəsulzadəni, cumhuriyyət qurucularını azı 80%-in üzərində sevən Azərbaycan xalqı demokratiyadan yana olmasın. Mümkün deyil. Rəsulzadəni nəyə görə sevmək olar? Rəsulzadə, deməli, hansısa pul, ailə hakimiyyəti, qeyri-məhdud səlahiyyət vəd elədiyinə görə sevə bilməzsən ki? Rəsulzadəni sevirsənsə, sən azadlıqdan yanasan, cumhuriyyətdən yanasan, ailə hakimiyyətinə qarşısan. Hakimiyyətlərin seçilməsindən yanasan, Azərbaycan sevdalısısan. Rəsulzadə bizə hansı örnəyi qoymuşdu? Azərbaycanın vardatını offşorlara daşımaq örnəyini qoymamışdı ki, Rəsulzadə Azərbaycanın milli bayrağını paltarının altında bədəninə sarıyıb, illər ərzində həbsxanalarda onu qorumağın örnəyini yaratmış insandır. Rəsulzadə bütün ailəsini bu yolda qurban vermiş insandır. Rəsulzadə bütün şuurlu həyatını mühacirətdə, təzyiqlər altında keçirdib, amma Azərbaycan sevdasından vaz keçməyən insandır. Ömrünün sonunda da 3 dəfə Azərbaycan deyib, demək gözlərini yummuş bir böyük bir şəxsiyyətdir. İndi Rəsulzadəni sevən insanlar əlbəttə ki, demokratiyadan yana olacaqlar. Onların sadəcə indi fürsətləri yoxdur. Ola bilsin ki, Rəsulzadə qədər biz hamımız cəsur deyilik. Ola bilsin ki, biz
Resulzade kadar fedakar değilik. Ama Resulzade sevgisi bir gün Azerbaycanlıları o parlak yola çıkartacak ve onun büyük önderimizin vəd elədiyi həqiqət mütləq Azerbaycanda parlayacak. İlham Əliyev de bilir bunu ve çok uğursuzcasına her defa cəhd edir ki, bu həqiqətin parlamasının karşısını alabilsin, ama alabilmeyecek.